2019-cu ildə prezident aylıq əmək haqlarının minimum həddinin 250 manata çatdırılması ilə bağlı sərəncam imzaladı. Mərkəzi Bankın isə açıqladığı məlumata görə artırmalardan sonra Azərbaycanda inflyasiya həddi 4% ətrafında olub. Bəs görəsən insanların bir aylıq yaşamı üçün minimum aylıq əmək haqqı kifayətdirmi? Anüsaz olaraq bazar qiymətləri ilə maraqlandıq. Bazarda yağın qiyməti keyfiyyətinə görə 3-10 manat arasında dəyişir. Kartof isə 80 qəpik və ya 1 manat arasında. Günlük ən ucuz qida məhsulunu makaron hesab etsək, onun da qiyməti 60 qəpikdən başlayır. Bəs görəsən insanlar nə düşünür? Bazar qiymətləri ilə razıdırlarmı? Bazar qiymətləri uyğundurmu sizə? Yəni siz bazara gedəndə istədiyiniz ərzaqları əldə edə bilirsiniz, yoxsa həmişə elə yarımçıq qalır? Yox, niyə? Əvvəlcədən nə planlaşdırmışıqsa, gedirik, axtarıb tapırıq. Babat qiyməti alıb gəlirik. Bir dənə də bizim şikayətimiz adımız yoxdur. Özün də bilirsən ki, bu yanvar ayında inflyasiya lap aşağı oldu. Valla bizdən yaxşı bilirsən bunları sən. Məndən soruşsan, amma bizdən yaxşı bilirsən. Bazar qiymətləri əlverişli deyil. Razı deyiləm. Çünki bazar qiymətləri yüksək səviyyədədir. Keyfiyyətsizdir. Elə aşağı bir faizdə şey ala bilirsən. Yəni gücün çatmır da. Güc çatmır. Ət nədir? Ət. Pastanı yediyimiz ət olub da Azərbaycan milləti. Müsəlmanlar əti çox sevirlər. Onu tam ala bilmirsən. Yarım kilo alırsan, 400 qram alırsan, 5 nəfərə o çatarmı? Yox, yox, bahalıqdır. İqtisadçı ekspert Samir Əliyev isə düşünür ki, bazar qiymətləri heç də insanların gəlirlərinə uyğun deyil. Minimum haqqı keçən il artdı əhəmiyyətli dərəcədə, amma nəzərə alaq ki, qiymətlər də bu devalvasiya üsuluna xeyli artdı. Həmçinin məhsullar var ki, misal üçün 3 dəfə, 4 dəfə bahalaşdı. Yəni bu kifayət etməmək bu istehlak səbəbinin hesablanmasından gedir. Yəni düşünürəm ki, biz istehlak səbəbi nədir bir insanın? Yəni bir ay yaşaması üçün tələb olunan vəsaitlərdən gedir. Nə qədər vəsait tələb olunur? Yəni tələb olunan vəsaiti minimal həddindən gedir sözdür. Bizim bu gün istehlak səbətinin hesablanması Nazir Kamil tərəfindən müəyyən edilib və o hesablama mən düşünürəm ki, bugünkü standarta tam cavab verir. Yəni o baxımdan hesab edirəm ki, 250 manat bir adam üçün bəs eləmir. Yəni istehlak səbəti bu gün düşünürəm ki, hardasa bir 400 manat civarında olar. Deməli, hardasa bu 150 manat ən azı fərq edir burada. Mən düşünürəm ki, Azərbaycanda inflyasiya göstərilən səviyyədə deyil, daha yüksəkdir. Yəni, ən azı statistik kompresinin göstərdiyi rəqəmdən daha yüksəkdir. Məsəl üçün, keçən il 2.6% oldu, bu ildə deyəsən, yanvar ayında daha yüksək olurdu. Və hesab edirəm ki, bu inflyasiya səviyyəsi real və əks etdirilir. Həm onun metodologiyası var, daxil edilən məhsullar, hansı məhsullar hesablanmaq üçün piyasa, hansı məhsullar ora daxil edilir. Bəzi məhsullar ora daxil edilir ki, onlar qiyməti ucuzlaşır, o da ümumilikdə piyasa seviyyəsini aşağı salır. Və onun da hesablanmaq metodologiyası, yəni real qiymətlər. Yəni qiymətlər nə dərəcədə real, yəni piyasa hesablanmaq üçün məhsulun daxil edilən qiyməti nə dərəcədə real bazar qiymətini göstərir. Bu iki amilə görə mən düşünürəm ki, Azərbaycan inflyasiya səviyyəsi göstərilənlər həmişə yüksək olub və bu da əhalinin gəlirlərinin dəyərsizləşməsinə gətirib çıxarır.